Artıq 4-cü dəfədir ki, paytaxtın 300-dən çox əsas küçə və prospektlərində koronavirus əleyhinə xüsusi kimyə vasitələrlə əlavə gücləndirilmiş tədbirlər davam etdirilir. Tədbirlər mərkəzlə yanaşı qəsəbə və yaşayış massivlərində də aparılır. Müvafiq mütəxəssislərin təlimatlarına və tövsiyələrinə uyğun olaraq hər iki həftədən bir keçirilir. Bu proses Bakı şəhərinin bütün rayonlarında həyata keçiriləcəkdir. İlkin hesablamalara görə 300-dən çox küçə bugün dezinfeksiya olunacaq. Bu küçələr də hərəkətin intensivliyi nəzərə alınmaqla seçilən küçələrdir. Eyni zamanda bildirmək istəyirəm ki, deməli, bu işlərlə yanaşı həftə ərzində bina və digər ümumi istifadə yerlərində də dezinfeksiya tədbirləri aparılır. Həyətlər, ümumi istifadə yerləri, lift kabinaları, bloklar dezinfeksiya olunur. Dezinfeksiya tədbirlərinə paytaxtın kommunal təsərrüfat xidmətlərini texnika və əməkdaşları ilə yanaşı Daxili İşlər Nazirliyinin xüsusi təyinatlı avtonəqliyyat vasitələri də cəlb edilib.